Azərbaycanda ən yaşlı qadın və kişi seçicinin adı açıqlanıb. Bu haqda mətbuat konfransında Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov danışıb. Məzahir Pənahovun sözlərinə görə, onlardan ən yaşlısı Lənkərandan olan qadın seçici 134 yaşlı Tamam Əli qızı Əzizovadır. O, 78 saylı Lənkəran seçki dairəsinin seçicisidir. Ən yaşlı kişi seçici isə 28 saylı Sabunçu 3-cü seçki dairəsinin 47 saylı məntəqəsində qeydiyyatda olan 1915-ci il təvəllüdlü 109 yaşlı Hilal İsa oğlu İbrahimovdur.